Siz dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi öz mətbəximdən salamlayıram. Bu günləri indi mən sizlər üçün lobya çığırtması hazırlayacağam. Fasulye lobya çığırtması hazırlayacağam. Bunun üçün bizə lazım olan ərzaqlar. İlk növbədə bizə lobya lazımdır. Burada 1 kilodan çox, haradasa 1 kilo 300 qrama qədər lobya var. İndi təmizləsən 1 kilo qalacaq yəqin ki. 5 yumurta, 3 soğan, 1 şüyüd bağlaması, 1 keşniş bağlaması, sonra tomat pastası, duru yağ, ədviyələrdən bir xorək qaşığı dolu sarı kök, dostlar. Bir yarı çay qaşığı qara istiot. Yarım çay qaşığı zəncəfir və yarım çay qaşığı qırmızı istiot. Yəni acı istiot, qırmızı acı istiot və istədiyiniz zövqünüzə görə duz. İndi mən bu lobyaları təmizləyim. Uclarını kəsirsiniz, bildiyiniz kimi uclarını kəsirsiniz və onların, əgər belə saplağı varsa, onları da çıxardırsınız və bir lobyanı beləncinə məsafə ilə doğruyursunuz. Beləncinə bir bərabər böyüklükdə, baxın, doğruyursunuz. Bax, beləncinə. Bunları təmizləyim, dostlar. Lobyaları yudum belə, doğradım yudum və belə süzgəcə qoymuşam süzülməyə və indi mən soğanları doğrayıram, dostlar. Baxın, soğanları doğrayım. Soğanları çox xırda-xırda doğrayırsınız və çox yaxşıca qızardacaq yaxda, dostlar. Çox xırda doğrayırsınız və qızmış tavaya yağ töküb yaxşıca qızartmaq lazımdır. Soğanları doğradım. Tavanı da qoymuşam yaxşıca qızıb. İndi soğanları, ilk növbədə soğanları yağda qızardıram. Bildiyiniz kimi tava qızıb və mən ora duru yağ əlavə edirəm. Kərə yağından da edə bilərsiniz, bişirə bilərsiniz. Duru yağ əlavə edirəm. Ora əlavə edirəm. Yaxşıca qızarmalıdır soğanlar, dostlar. Çox yaxşıca qızarmalıdır. Soğan belə qızarmalıdır yağda. Bir suyun çalışın çıxmasın. Tam qızarmalıdır. Və qızarandan sonra lobyaları əlavə edirik. Dostlar, lobyaları əlavə etdim. Bu lobya çıxması asan yolla hazırlanır. Yəni, xanım sizə göstərdiyim bu yol asan yollandır. Lobyaları qaynatmırıq. Qaynatmadan gəmur qızarmış soğanın üzərinə çəkirik və azıq qarışdırıb üstünü qapaqlı örtürük. Bu lobya çıxırtması demək qaynatmadan lobyanı qızarmış soğanın üzərinə çəkirsiniz və beləcə yaxşıca qarışdırıb sonra soğanla qarışdırıb və sonra qapağını örtüb val ateşə qoyub yavaşca pişirirsiniz dostlar. Dostlar, yarı pişmiş halda duzunu əlavə edirsiniz. Bu duzun yarısını əlavə edəcəm, yarısını da yumurta üçün saxlayacağam. Duzunu əlavə edirsiniz. Sarı kökünü əlavə edirsiniz. Və sonda da istiotu zəncəfiri bir də qırmızı istiqbar istiqə əlavə edirsiniz dostlar. Bütün ədviyələrim qatdım, qarışdırdım. İndi qapağını qoyuram. Yenə də pişməyini qalın etsin.
Soğanlarımız artıq bişmək üzrə və qızarmışdır. Bura 2 xörək qaşığı. 2 dolu xörək qaşığı. Dostlar, baxın. Bir tökdüm. Bir tökdüm. Bir dənə də bu. 2 dolu xörək qaşığı. Biraz da tökək. 3 deyəlim. 3 tökək. 3 xörək qaşığı tomat tökdüm və bunu qarışdırıram. Və yenə də qarışdırıb üstünü qapaqla örtəcəm. Qarışdırdım yaxşıca. Və üstünü qapaqla yenə örtəcəm. Və mutlaka pişsin. Göyətlərimizi doğrayırıq. İndi bunları beləcə qarışdırırıq. Çünki burada 2 göyərti var, keşniş və şüyüd var. Qarışdırdıq və bunun çox hissəsini yeməyə tökəcəyik. Bu hissəsini yeməyə tökəcəyik. Bu hissəsini isə üstünə yumurtadan sonra tökəcəyik dostlar. Dostlar, göyərtinin dediyim kimi çox hissəsini tökürəm və bu hissəsi qalır. Göyərtinin çox hissəsini tökdüm və qarışdırıram. Görürsünüz, artıq hazırdır yeməyimiz. Qarışdırıram və yenə də qapağını qoyuram vanxotda qoyuram bişsin. Yəni, göyərtinin dadı keçir. Yumurtaları qırırıq. Və yaxşıca çalırıq. Qalan o yarı duz vardır. Onu yumurtaya əlavə edirik. Bunu yaxşıca çalırım. Dostlar, bu lobyaları biraz beləncinə, belə formaya salırıq. Bişmiş lobyaları artıq qızarıb. Və yumurtanı çalmışam və üstünə, beləncinə gəzdirirsiniz. Üstünə, beləncinə gəzdirirsiniz. Və yumurtaları gəzdirdik, sonra göyərtini, o az qalmış göyərtini onun üstünə, beləncinə azca səpirik. Tökdük yumurtasını, göyərtisin və qapağını yenə qoyuruq vanxotda. Əziz dostlar, gördüyünüz kimi mənim lobya çığırtmam artıq hazırdır, bişmişdir, çox gözəl görünüşü var. Görünüşü kimi də çox ləzzətli bir yeməkdir. Əziz dostlar, bişmişdir, hazırdır. Əziz dostlar, lobya çığırtmam hazırdır. Gördüyünüz kimi çox gözəl görünüşü vardır və çox gözəl, ləzzətli görünür və eyni zamanda həm də çox ləzzətlidir. Dadına baxdım. Siz də bişirin, əziz dostlar. Bununla da sizinlə sağollaşıram. Əgər lobya çığırtmamı bəyəndinizsə, kanalıma abunə olmayı, bu videoma bəyəni, like atmayı unutmayın və bir də zəngi tıklamayı unutmayın. Zəngi basın. Ona görə ki, mənim təzə qoyduğum videolar sizə gəlsin. Bununla da sizinlə sağollaşıram, əziz dostlar. Can sağlığı ilə qalın, sağlam olun, Allaha əmanət olun. Sağ olun, yeni videolarımda görüşənədək inşallah.